Bugün görkəmli bəstəkar, dirijor, Azərbaycan Respublikasının xalq artisti Nəriman Əzimovun anadan olmasının 90 ili tamam olur. Yubiley münasibəti ilə xalq artisti Şahnaz Haşimova, Göygöl Dövlət Mahnı və Rəqs Ansamblının bədii rəhbəri Tarzən Sahil Quliyev, əməkdar artist Eldar Abdullayev, ansamblın əməkdaşları Mehriban Allahverdiyeva, Zəminə Mustafayeva və digər incəsənət xadimləri mərhum bəstəkarın məzarını ziyarət ediblər. Ziyarət zamanı Nəriman Əzimovun ruhuna dualar oxunub, məzarı önünə tərgüllər düzülüb. Qeyd edək ki, Nəriman Abbasquluoğlu Əzimov 1 iyun 1936-cı ildə Gəncə şəhərində anadan olub. O 1955-ci ildə Azərbaycan Dövlət Konservatoriyasının xor dirijorluğu fakültəsində daxil olub. Nəriman Əzimovun həyat və yaradıcılığının mühüm hissəsi Azərbaycan televiziyası və radiosu ilə bağlıdır. Nəriman Əzimov xalq çalğı alətləri orkestri üçün bir sıra musiqi əsərlər bəstələyib. Onun ən tanınmış əsərlərindən biri Gəncəm bəstəsi hesab olunur. İlk ifaçısı isə xalq artisti Şahnaz Haşimov olub. Sənətkar 1991-ci ildə Azərbaycanın xalq artisti fəxri adına layiq görülüb. 2003-cü ildə isə professor elmi rütbəsini alıb. O həmçinin şöhrət ordeni ilə mükafatlandırılıb. Nəriman Əzimov 19 noyabr 2016-cı ildə 80 yaşında vəfat edib və Gəncənin Səbiskar qəbristanlığında dəfn olunub. Işıqlısan, nurlusan, gözəl Gəncəmiz. Sən bahardanmısan, gözəl Gəncəmiz. Işıqlısan, nurlusan, gözəl Gəncəmiz.